Elin bəy, martın 10-da siz icrası aksiya keçirdiniz Fəvvarlar meydanında. Aksiyanın əsas tələbi nədən ibarətdir? Aksiyanın əsas tələbi ölkədə 11 aprel 18-ci il tarixində keçiriləcək seçki şousuna etiraz edirdik. Ölkədə ədalətsizliyə, rüşvətə, korrupsiyaya, monarxik rejim qurulmasına etiraz edirdik. Həbs olunanlar içində sizin də adınız vardır və sizi səhv etmirəmsə aksiyadan sonra götürüb şöbəyə apardılar. Heç kimin gözləmədiyi anda, yəni çəkilişlər olmadığı bir yerdə. Şöbədə sizə nə dedilər? Aksiyadan sonra izləmə olmuşdu müəyyən partiya üzvlərinə. Mən də daxil olmaq 11 nəfər partiya üzvü çəkiliş olmayan halda saxlanıldı. 9-cu polis bölməsinə gətirildi. Şəxs həyatlə bağlı, işlə bağlı, ailə üzvlərinə bağlı araş aldılar. Və təsdiqlər oldu. Əziz götürdülər. Təsdiqlər oldu mu sizə? Bəli, aksiyadan sonra çəkiliş onu mən bir yerdə izləyib saxlamaq, əlbəttə ki, bu təzyiqdir. Daha sonra araçların götürülməsi bu ona hesablanır ki, gələcək bu tipli tədbirlərdə tədbirlər başlamamışdan əvvəl saxlayıb polis idarəsinə gətirsinlər.